Cəlilabad şəhərində kənd təsərrüfatı və sənaye məhsullarının sərgisi keçirilib. Ötən il ərzində rayonda 7,9 milyon manatlıq məhsul istehsal edilib ki, bu da 2017-ci ilə nisbətən 85% artım deməkdir. Bu statistika rayonun sosial-iqtisadi inkişafının yekunlarına həsr edilən toplantıda açıqlanıb. Həmçinin qeyd olunub ki, 2018-ci ildə Cəlilabad rayonunda Prezident İlham Əliyevin sərəncamı ilə 35 kilometrlik marşlıq Muğan, Kazımabad, Göytəbə, Krivolnoy Ağdaş Soyuq Bulaq avtomobil yolunun çəkilişi tamamlanıb. 5 kənddə modul tipli məktəb tikilib, bundan əlavə 10 kənddə modul tipli. Cəlilabad şəhərində isə 624 yerlik məktəbin istismara verilməsi nəzərdə tutulur. İl ərzində Cəlilabad şəhərində bir çox küçələr asfaltlanıb, həmçinin 9,7 kilometrlik Cəlilabad Uzuntəpə yolu yenidən qurulub. Rayonda 756-sı daimi olmaqla 8046 iş yeri açılıb. 2019-cu ildə Uzuntəpə kəndində xalça istehsalı metalxanasının tikiləcəyi və bununla da yeni daimi iş yerlərinin yaradılacağı planlaşdırılır.